Türkiyədən İran'a Araz çayı üzərində mesaj. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Azərbaycan və Türkiyə Naxtəvan'da sarsılmaz qardaşlıq 2021 təliminə start verdi. Təlim iki ölkə arasında imzalanmış hərbi əməkdaşlıq sazişinin əsas keçidir, lakin özündə konkret mesajları da ehtiva edir. Birincisi İran Cəfalslan düzmoğan istiqamətində təlimlər keçir. Türkiyə Naxtəvan'da bu təlimlərə başlamaqla əvvəllər olduğu kimi indi də Tehranı Azərbaycan'a qarşı təhdidin ona qarşı təhdid olduğunu mesajını verir. Dünən gecə saatlarında Türkiyə paqallarının İranla sərhəddə kəşfiyyat uçuşları həyata keçirdiyinə dair məlumatlar da yayılmışdı. İkincisi, İranın arazboyu təlimlərinə mesaj elə Araz çayının üzərindən verilir. Sarsılmaz qardaşlıq 2021 təlimi çərçivəsində bayraq dəyişmə mərasimi Araz çayı üzərindəki Ümid körpüsündə keçirildi. Erdoğan Putinlə Azərbaycanda Türk bazasında müzakirə edəcək Əgər cənab Rəcəb Tayyib Ərdoğan Azərbaycanda Türkiyə hərbi bazasının yaradılmasına, Azərbaycan və Türkiyə tərəfinin Putinlə həyata keçirəcəyi görüşlərin fərqli şəkildə inçof etdirə biləcəyini deyibsə, Soçi görüşündə bu məsələnin müzakirəsi mümkündür. Bu sözləri Sfera Azə Türk hərbi ekspert Hakan Kuloç Türkiyə və Rusiya prezidentlərinin Soçi görüşü zamanı Azərbaycanda Türk bazasının yaradılmasının müzakirə etmək ehtimalından danışarkən deyib. Ekspert bu qərarın Azərbaycan və Türkiyə arasında həll oluna biləcəyini inandığını deyib. Bu iki ölkənin verəcəyi qərardır. Bunun üçüncü bir ölkəyə aidiyyəti yoxdur. Mütəxəssisin sözlərinə görə burada Rusiya ilə əlaqələrdən söhbət gedir, onun razılığından deyil. Azərbaycan bizim qardaşımızdır. Müharibə zamanı Türkiyənin Azərbaycana göstərdiyi dəstəksiz ortadadır. Məncə orada baza qurmaq hər iki ölkənin maraqlarını uyğundusa bunu etmək lazımdır. Məqsəd onsuz da Ermənistan və İranın qorunmaqdır. Bunun Rusiya ilə heç bir əlaqəsi yoxdur. Türkiyə Azərbaycanı quracağı baza Rusiyanı hədəfləməyəcək, Türkiyənin buna ehtiyacı da yoxdur. Paşinyan etiraf etdi, bir yolumuz var o da. Ermənistan regional kommunikasiyaların açılmasında son dərəcə maraqlıdır. Ermənistanın 25 ildən çoxdur qaldığı blokadadan çıxmasını bunda görürük. Publika az xəbər verir ki, buna Ermənistanın baş naziri Nikol Paşinyan Rusiya baş nazirinin müavini Aleksey Overçukla görüşü zamanı deyib. O bildirib ki, Ermənistanın blokadadan çıxmasının yolu regional kommunikasiyaların açılmasından keçir və bu istiqamətdə konkret qərarların qəbul ediləcəyini ümidvardı. Paşinyan həmçinin Azərbaycan, Rusiya və Ermənistan baş nazir müavinlərinin üçtərəfli qrupunun işinə toxunaraq Ermənistan üçün Rusiya ilə dəmir yol əlaqəsinin əldə olunmasının vacibliyini bildirib. Azərbaycana bir güllə atsa İran bir həftəyə Azərbaycan olar. Traktor hələlik futbol oynayır, amma traktorun əsas işi şumlamaqdır. 10 milyonlarla Azərbaycan Türkü ana vətəninə hər kəsdən qorunmağa İranın bu haqsız erməni pərəst və aqressiv siyasətinə etirazlara hazırdır. Tehran bizimlə təhdid dilində danışır. Özünün 35 milyon türk vətəndaşının umuduna bax bu traktorçu vətənpərvərin timsalında milyonlarca Azərbaycan müdafiəçisinin umuduna 2 milyon erməni qucaq açır. Bağını basır. Bizi dünyadakı 50 milyon Azərbaycanlını isə özündən uzaqlaşdırır. Azərbaycanın inanclı insanlarını belə özünə qarşı qaldırır. Mən də bir inanclı kimi İslam adı ilə məlaqılığında millətimi təhqir edənlərə etiraz və qəzəbimi bildirirəm. Mən müsəlmanam və dinimə, məscidimə, torpağıma, millətimə, Allahıma qarşı əlvədil uzadan düşmənlərə qarşı 33 illik bir cihadın içində dövlət qurduq, bayraq dikətdik, savaşdıq, ulduzluq oldu. Cihad budur. Allahın yolu budur. Haqqa xidmət budur. Əli yolu budur. İransa kiçik fraqmentlər istisna olmaqla Azərbaycan Respublikası qurulandan Qaraqabax savaşı başlayandan ermənləri bağrına basır. Hər cür yardım göstərir. Azərbaycanı qısqanır, hər fürsətdə kiçik düşürməyə çalışır. Xocalı soyqırımını unudub. 800 min müsəlmanın didərgin salınmasını unudub. Qarabağdakı pirlərimizi, məscidlərimizin dağıdılmasını, Allahın evlərində donu saxlanmasını görməzdən gəlir. Silah yanacaq ərzaq daşıyır Qarabağdakı separatçılar. Bəs bunlar hansı dinə xidmət edirlər? Tehran bizimlə təhdid dilində danışır. Şia qardaşlığı bu cürmə olur. Əli yolu beləmi olarmı? Sərmanı qətli yetirən, İslam torpaqlarını zəbt edən kəfirləri tam dəstəy. İrandakı molla adı dindar unvanı daşıyan tanınmışlardan sədalər gəlir. Bakiyə hücum edək. Sərədlərimizə təlim keçən İran ordusuna müraciət edən bu çağırış edillər. Ayətullahlar xutbə oxuyur, Türkiyə və Azərbaycanı təhqir edillər. Şirin quyruğu ilə oynamayen deyə guya Azərbaycanlılarla məzələnilər. Bizim qəlbimizi qırır, bizi görməzdən gəlirlər. Bakiyə hücumda nə deməkdir? Ermənlərə görə Azərbaycanı bombama atacaqsınız. Onların revanşını bizimlə İranma oynayacaq. Bunlar gerçeyi görmürlərmi? Dövlətin ordunun içindəki vətənpərvər Azərbaycanlıları görmürlərmi? Allah'a and olsun, Azərbaycana qarşı bir addım atsalar, silah çəksələr 35 milyon türk bunları dilidiriyə. Hələ də hakimlər bunumu istəyirlər ki, dünya Azərbaycanlılarının müzəffər lideri özünün 50 milyonluq xalqına vətən təhlükədə çağırışı edə. Bunlar içlərindəki traktorumuzu görmürlərmi? Traktor yalnız futbol oynamır. Traktor hələlik futbol oynayır. Traktorun əsas işi şumlamaqdır. Bir millətin izzət nəfsi ilə bu qədər oynamayır. Pəşmançılıq olar. Azərbaycanə bir mərmə atsalar İran bir həftəyə Azərbaycan olar. Ermənlər ruslara yalvarır, Rəvan Kremlinlə danışıqlara təcili başladı. İrəvan Rusiya qazının tarifləri ilə bağlı danışıqları davam etdirir. Konkret Azər-Erməni mətbuatına istinadən xəbər verir ki, qlobal qaz mühiti danışıqlar prosesinin davam etməsinə əsas verir. Bu barədə Ermənistan baş nazirinin müavinin Qer Qriqariyan məlumat verib. O, əlavə edib ki, hazırda sərhədddə tarif məsələləri ilə bağlı qarşılıqlı anlaşma mövcuddur, lakin dünya bazarında qazın qiymətinin bahalaşması fonunda Rusiya ilə müzakirə ediləcək bir məsələ var. Buna görə də qiymət məsələsi hələ də aktualdır və danışıqlar prosesinin davam etdirilməsinə əsas verir deyə Qriqariyan bildirib. O Rusiya ilə danışıqların təfərrüatlarının hələ açıqlanmasının məsləhət görmediklərini deyib, lakin gələcəkdə nəticələr barədə məlumat veriləcəyini vurğulayıb. Ermənistan Rusiyadan sərhəd ərazilər üçün alınan qazın hər min kubmetrinə 165 dollar ödəyir. Bundan əlavə biznes mühiti və əhali üçün son qaz tariflərini Qazprom Ermənistan formalaşdırır. Aşpardan Ermənistana çağırış. Mina xəritələrini təhvil verin müsahibə Azərbaycanın AŞPA-da nümayəndə heyətinin rəhbəri Milli Məclisin deputatı Səməd Seyidov Teleqrafkomun suallarını cavablandırıb. Onunla müsahibəni təqdim edirik. Səməd müəllim AŞPA Ermənistan'a minalanmış ərazilərin xəritəsini Azərbaycana verməsi barədə çağırış edib. 30 illik işğal faktından sonra AŞPA-nın bu yanaşması necə izah oluna bilər? Sözsüz ki, bundan sonra bir çox reallıqlar üzə çıxacaq. Ali baş komandanın rəhbərliyi ilə həyata keçirilən proseslər bir çox beynəlxalq təşkilatları, bəzi siyasətçiləri, deputatları tamamilə başqa istiqamətə danışmağa vadar edəcək. Çünki Azərbaycan öz siyasətini heç vaxt hansısa bir qeyr-obyektivlik əsasında qurmayıb. Ermənistan isə öz siyasətini yalan böhtan, uydurma əsasında qurub. Fakt budur ki, işğal dövründə Azərbaycan əraziləri minalanıb. Bu gün Azərbaycanlıların o ərazilərə qısa zamanda qayğışının təmin etmək üçün başlıca təhlükə minadır. Müharibədən sonrakı dövrdə Azərbaycan vətəndaşları bu minaların qurbanı olub. Ona görə də AŞPA-da hazırlanacaq məruzənin içində də belə çağırışlar öz əksini tapacaq. Həmin məruzədə hələ də obyektivliyi tam əks etdirməyə məsələlər var. Bu da Erməni lobbisinin son nəfəsindən gələn zəhər hesab olunur. Bu mərhələ də keçəcək. İstənilən halda bu məsələ ilə bağlı da mübarizəmizi aparmalıyıq. Əminik, bu proseslər də uğurla öz məcrasına düşəcək. Məruzədə hansı məsələlər əsas götürülüb? Birlərində heç bir fakt və araşdırma olmadan muzlularla bağlı məsələ Aşqabanın məruzəsində yer alıb. Bu cəfəngiyaddır. Amma bunun əksinə Ermənistan tərəfində olan muzlularla bağlı faktlar ortaya çıxanda onun döyüşçülər Erməni əsilli vətəndaşlar xaricdən gələn Erməni, təəssüf ki, Erməni kimi qələmə verilir. Bu isə açıq şəkildə ikili standartlar deməkdir. Proses gedir, bu məsələlər də təmaskərə çıxacaq. Yalın ayak tutsa da yemeyecek.